ハハハハ Salam, axşamınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycanda fəaliyyət göstərən, hələ təhsil olacaqların arasında xüsusi yeri, xüsusi çəkisi olan, eee, ünlü təhsil olacaqlarından olan Qafqaz Universitetinin bir qrup nümayəndə heyəti bir neçə gündür ki, Mingəçevir şəhərinə təşrif buyurub. Eee, müvafiq təşkilatlarda, müvafiq sahələrdə görüşlərini davam etdirir. O cümlədən Gördüyünüz kimi bu gün studiyamızın da qonağıdır. Mən onları salamlayıb sizlərə təqdim etmək istərdim. Hoş gəlmisiniz. Çox sağ olun. Deməli Qafqaz Universitetinin İctimaiyyətlə Əlaqələr Prorektorluğu, Valideynlərlə Əlaqələr Şöbəsinin müdiri İslam Hüseynov, Validin ö Rehellik və Psixoloji Məsələlər Şöbəsinin müdiri Hüseyn Xəlilov, eyni zamanda İctimaiyyətlə Əlaqələr Prorektorluğunun məsul şəxsi Əmir Əskərov. Bir də sizləri salamlayıram, xoş gəlmisiniz deyirəm. Biz bilirik ki, Azərbaycanda çox nadir gənc olar ki, Qafqaz Universitetində təhsil almaq arzusuna istəyinə düşməmiş olsun. Eyni zamanda hər bir valideynin arzusudur ki, övladı təmsil etdiyiniz ali təhsil ocağında nə vaxtsa təhsil alıb onun məzun olmaq imkanı əldə etsin. Bu mənada doğrudan da işiniz, fəaliyyətiniz təqdirə layiqdir və belə bir təhsil ocağının nümayəndəsini şəhərimizdə görməkdən, o cümlədən studiyamızı görməkdən məmnunluq duyuruq. Bunu diqqətinizə çatdırmaq istərdim. Və yəqin ki, bizi izləyən tamaşaçılar üçün maraqlıdır Qafqaz Universitetinin e, hazırda studiyamıza təmsil olunan nümayəndələrimizin keçəbə təqdim buyurmaqda, güman e, ki, hansısa konkret məramı məqsəd daşıyır onların gəlişi. Bu məramın məqsədi e, nədir? İbarət nümayəndə heyətinin bu barədə özünüz bir e, yaxşı olar ki, açıqlama verərdiniz. Biz tamam, e, e, siz. Buyurun. Yani e, dediniz kimi biz bugün e, Mingeçevir Aras kurslarının devletiyle, Kafkas Üniversitesi'nin profesör müəllim heyeti dinleyicilerle bir görüşe gelmişti. Dinleyicilerimizin esas görüşte yani Aras kurslarının dinleyiciler görüşünde gelecek e, talebelere yani hal hazırda olanlara e, seçicileri üniversite, modern üniversite yani e, hedefleri Beynə zamanda onlara psixoloji bir seminar e, verilməsi nəzərdə tutulur. Biz daha öncə də digər bölgələrimizdə olmuşuq. Azərbaycan digər bölgələrində olmuşuq. Ən son e, Zaqatala qalq zonasında və bu yaxınlarda Naxtəvan'dan gəlmişik. Bu dinləncilərlə, yəni Araz kurslarının dinlənciləri ilə biz görüşdə Azərbaycan təhsil sistemində e, universitet anlayışı, xaricdə təhsil almağı Yəni abiturientin e, və tələbə olacaq abiturientlərin hədəfində e, universitet necə bir həyatdan da necə bir rol oynaya bilər. Bu mövzuda e, fikir alışverişi şey edəli, fikirlərinizi, təcrübənizi bölüşürük. Belə ki, hal-hazırda universitetimizin 2500 tələbəsi var. Bu 2500 tələbəmizin e, 450-yə yaxını xarici vətəndaşlardır. Bu vətəndaşlar da e, xarici ölkələrdən bizi Qafqaz müsünətin çəkdirdiləri zaman o bölgenin, o regionun araştırarak internetten, eee nüfuzlu, reytingli universitetin tələbəsi olmaq arzusuyla bizim universitetə gəliblər. Dədim ki, hal-hazırda universitetimizin hedeflərində, Qafqaz Universitetinin hedeflərində məzun verdikdən sonra ilk 3 ay çərçivəsində, 6 ay çərçivəsində məzun işlə təmin olunmasıdır. Yəni bizim eee bu mövzuda Amir müəllim daha geniş bir məlumat verəcək və universitetimizin bir özümü təmsil etdim bir şöbə, Valdeyin Alaqə şöbəsi. Qafqaz Universitetinin e farklı bir universitet, farklı bir çizgide, daha gözəl bir məramda sürət aldığı məlumdur hər kəsə və e, bu fərqlilikdən bir dənəsi Valdeyin Alaqə şöbəsi olmağıdır. Ümmetəm, e, əhtiramla deyəcəksiniz ki, Valdeyin Alaqə şöbəsi necə bir şöbədir? Hətta universitetə belə bir şöbə ehtiyacı var mıdır? Mən sizə belə bir şey deyim, hal-hazırda təhsildə Avropa Amerika təhsil sistemində e, uğurlu bir təhsilin, uğurlu bir karyeranın mənbai bir üçbucaq göstərilir. Bu üçbucaq nədir? Bu üçbucaq tələbə, valideyn, universitetdir. Bu üçbucaqdır və bu üçbucağın nəticəsində gələcək kadr, gələcək akademik karyera və işlə təmin olması arzulanan hər hansı bir abituriyent istərsə müəllimin qayğısı ilə, istərsə valideynin qayğısı ilə universitetdə bir sürət almalıdır. E, Biz eee geçen il birebir olarak iş yerinde olsun, evlerde ziyaretiniz olsun. Güzel yakın bir aileyle görüşmüşü. Ve biz, e, seher, bu gün biz Səhr bu veli şəhər redaksiyaya gəlmədən öncə eee Mingəçevir Işıqlar qəzetinin redaktoru hörmətli Fərman müəllimlə görüşdük, onun qonağı olduq. Ailəsinin görüşdüyü. Burada ən azı zamanda biz görüşsün eee tərkibi səsi e, məqsəd yönlü. Əsasən e, Tələbəmiz hardakı vəziyyəti, universitetin son nailiyyətləri. Eyni zamanda e, bizim validenimizin maraqlandırdığı universitet haqqında məlumatdan məlumat almasıdır. Çox gözəlgül görüş oldu. Eyni zamanda biz e, yenə də axşam bildiyiniz kimi e, Mingəçevirdə bizim 25-ə yaxın validenlərimiz var. Validenləni görüşməyə nəzər tuturuq. Mən belə e, bir e, giriş aldım, yəni universitetimiz haqqında Bu girişdən sonra, bizim hal-hazırda bizimlə bərabər olan hörmətli Hüseyn müəllimədi sözü görmək istəyirəm. Çox sağ olun. Sevinmən bilirəm. Səmam üzrəsi ilə biz dəvətli qonaqlarımıza bir-birə sözləri təqdim eləyəcəyik. Yəni onlar üçün fürsət yaradacağıq televiziyada ekranda tamaşaçılara öz sözlərini çatdırsınlar. Mən bir səmimi cavabınızı eşitmək istərdim. Yəqin ki tamaşaçılar bundan maraqlılar. Yani Azərbaycan da kifayət qədər ali təhsillilər var. Verilişimizin əvvəlində də xüsus olaraq qeyd etdim ki, çox önlü təhsil ocaqlarından biridir. Hı, o o müəssəsədə, o tədris müəssəsində çalışan bir e, məsul şəxs kimi Qafqaz Universitetinin digər ali təhsil ocaqlarından fərqli üstünlüklərini nədə görürsüz? Texniki baza dimi, tədris üstünlüyü dimi və ya xod ola bilərsiniz ki, qeyd etdiyiniz kimi e, tələbələrlə yanaşı valideyn kontingentini, nə qurulan, ictimaiyyətlə qurulan hı. əlaqələr sayəsindəm o nüfuzu qazanır. Bax hansı üstünlükləri var. E, bu çox önəmli bir xüsusdur, Heydar müəllim, dediniz kimi. Yəni hal-hazırda günümüzdə Azərbaycan təhsil sistemində Qafqaz Universiteti reytinqli bir universitetdir. Və e, bu reytinqin əsas tutan cəhətlərdə biri bundadır ki, əsas cəhətlərindən biri budur ki, universitetin bizim Qafqaz e, Universitetin müəllim heyəti ümumiyyətlə bir çizgidə, bir xəttdə dururlar. Bizim universitetə qəbul olan tələbə 5 ildən sonra məzun olduğu vaxt ya akademik karyerası qurmuş olacaq və ya iş dünyasında müfəkkir bir insan olacaq. Və bu da yalnız və yalnız abituriyentə keçmiş abituriyent tələbəyə xüsusi bir dəyər verilməsi ilədir. Yəni bizim sistemdə, yəni təhsil sistemimizdə hal-hazırda biz kredit sistemini, balon sistemini veririk. Balon sistemində bunu icazə verir ki bir ixtisas sadəcə müxtəlif yönlü, çox şaxəli bir ixtisas təhsil verilsin. Belə ki Eyni zamanda biz 2-ci, 3-cü kursdan öz tələbəmizi xaricdə staj, praktika keçməsini təmin edirik. Belə ki, hər il 200-ə yaxın tələbəmiz, məsələn, ən yaxın ölkələrdə Türkiyədə 60 gün stajda olurlar, praktika keçirlər, təcrübə keçirlər. Eyni zamanda ayda ən az bir dəfə Azərbaycan Respublikasının dövlət xadimlini və ya respublikağımızda səfir olan diplomatik şəxsləri tələbəmizin görürlüy. Və sizə inandırırım ki, e tələbəyə müəllim heyəti ilə xüsusi bir dialoqu, eyni zamanda ona verilən güvən, hədəfləndirməsi gələcək yönəlik uğurun açarlarından biridir. Təbii ki, burada bizim başda rektorumuz professor doktor Əhməd Xan içinin böyük bir səyləri var. Onun da yəni xarici dək praktikanın təcrübəsini universitetimizə gətirilməsidir. Biz aynı zamanda Amerika'daki, Avrupa'daki üniversitelerle ama bizim kimi o ülkelerin reytingli üniversitelerle beraber emektaşlık gördüğü. Nece ki bir tane misal Amerika'nın Troy Üniversitesi'nde bizim hava hazırlığı mükavlemiz var. Telebe, biz bizde iki yıl okuyor, iki yıl de Amerika'da okuyor Troy Üniversitesi'nde. Mezun olduğu zaman her iki devletin diploma elinde olur. Ve e, biz e, bu şekilde diyelim, Kafkaz Üniversitesi hala hazırda elde ettiği uğurla bir bu şəkildə ki biz daha çox daha gözəl nəticələr əldə olmaq üçün sürət almaq istəyirik. Güman ki, sizin oza e, tərəfindən təqdim olunan diplomlar da Azərbaycandan <laughs> kənarda da keçərlidir. Digər evet. təhsil ocaqlarından fərqli olaraq, elə deyilmi? Mənim e, sizə bu hususta belə bir şey deyim, e, bizim respublikamızın Azərbaycan Respublikasının vətəndaşı məzun olduğu zaman Qafqaz Universitetindən, eyni zamanda digər dövlət universitetlə və statuslu universitetdən məzun olan diplomu eyni diplom olur. Və xaricə getdik zaman Bu diplom respublikalar arasında, cumhuriyetler arasında sadece esasen her yerde tanınır. Ama size bir manada bir vurgu elime istiyorum. Ümmümetle bizim son görüşlerde, son iş adamlarının görüşte iş adamları bir mezun işten aldıkları zaman, kadro olarak tam işe götürdüğü zaman nüfuzlu üniversitenin mezunu diplomu ile yanaşı o gelecek kadrın, xarici təcrübə keçməsi, ingiliscə bilməsi və onun e, oxuduğu müddət onun sosial olmasını istilər. Yəni e, belə də çox gözəl danışıq diskussiyası, girişkenliyi, işgüzarlığı bunları çox istilənir. Yani. Çox sağ olun, təşəkkür edirəm. Yəqin yani ki, sizin digər həmkarlarınız da sizdən həm fikirdir. Eyni zamanda onların da söyləməyə öz şürəri var. Buyura bilərsiniz. Yəni Təşəkkür edirəm. Çox sağ olun. <coughs> Mən də efirdən Mingəçə bir sakinlərini, bu gözəl xalqımızı salamlayıram. Onlara övladlarına, ailəsinə can sağlığı arzulayıram. Arzu edirəm ki, onların da balaları inşallah ali məktəblərə qəbul olsunlar, təhsil alsınlar, ölkəmizin işıqlı ocaqlarında çalışıb gözəl bir vətəndaş kimi yetişsinlər. Bir de e, dünyada ümmetle e, biz biliriz ki e, büyük bir prosesdir bu Bologna sistemində Avropada e, təhsilə bağlı bizim e, universitetimiz də eyni zamanda artıq e, bu müddətdən belə başlayaraq bir neçə ildir ki, artıq Bologna sisteminə keçmiş və təhsil sistemimiz bax bu şəkildə inteqrasiya eləmişdi. Və bu inteqrasiya prosesində artıq dünyaya təhsil sistemimizi inteqrasiya etdirdiyimiz zaman qarşımıza artıq daha geniş, daha müxtəlif, deyək ki, e, e, yeni bir düşüncə məhsulları meydana gəlir. Bu da artıq bizim universitetimizdə e, psixoloji məsləhət şöbəsinin yaranması, belə bir şöbənin açılması, bu da bundan bir e, yaxşı bir e, avantajı olan, yaxşı bir məhsuldarlığı olan bir şöbə kimi təyinadını alır. Bu günləri Qafqaz Universitetində artıq e, mən 5 ildir işləyirəm. Yəni o hələ universitetdə və artıq 5 ildən çoxdur ki, belə deyək Belə bir şöbə fəaliyyət göstərir. Bu ə, şöbənin ümumiyyətlə ə, yaranması, bunun fəaliyyəti, bunun strukturu, bunun strategiyası ümumiyyətlə lazımdı mı belə bir şöbə universitetdə lazım deyilmi? Yə. Ümumiyyətlə nəyə görə ə, bu şöbə ə, yarandı? Səbəb nədir? Təbii bu haqqda qısaca istədim belə vurğulayım. Əsas məsələləri Qafqaz Universitetində məsələ psixoloji məsləhət şöbəsinin yaranmasına təbii idi ki, böyük ehtiyac vardı, zəmin var idi və təbii ki, hər bir şey zəruriyyətdən yaranır və bu ə, yaranan zəruriyyətdən də onu göstərdi ki, bu gün tələbələrimizin bizim universitetdə oxuyan tələbələrimizin istər oğlan, istər qız tələbələrin psixoloji durumlarını, onların sosial həyata inteqrasiya eləmələrini, onların təhsilə demək yanaşmalarını, təhsildə özlərini təhsildə verimli olmalarını, təhsilə konsentrə olmalarını, dərs əldə etməklerini, bilik əldə etməklerini, ondan sonra dərsdə fəaliyyət, aktiv bir fəaliyyət göstərmələrini, çalışqanlıqlarını artırmaq üçün Ə, əsas səbəblərdən biri kimi bu şövbənin yaranması zəruri idi. Və eləcə də unutmayın ki, bizim ölkəmizdə artıq ə, bu ə, müharibə şəraitində olan bir ölkə, yəni atəşkəs şəraitində olan bir ölkə olduğu halda da təbiidir ki, ə, ailələrimizin bir qrup ailələr şəhid ailələrimiz var, bir qrup məsələn deyək ki, ə, Qarabağ qaziləri var, yə, döyüş qazilərimiz var, müharibə döyüşündə olan qazilərimiz var, bununla əlil olan deyək ki, ailələr var və bu bu prosesin özü artıq e, belə deyək ki həyata gətirdi e, ki artıq bu insanlara bu ailədən gələn övladlara, bu bu müharibə şəraitini görən insanlara psixoloji bir dəstək olmaq üçün, onlara psixoloji yaxınlıq eləmək üçün, onların e, həyatını öyrənmək üçün, onlara əl tutmaq üçün belə bir şöbənin olması da mənə düşündürürəm ki vacibliyi əsas şərtlərdən biridir. Amma bu günləri biz e, bu universitetimizdə bu şöbənin içində nə edirik, nə, nə nədən başlayırıq, işimizi necə qururuq? İşimiz belə qurulur ki, e, burada e, psixolog çalışır. Psixologun əsas burda işi dinləmədir, bildiyiniz kimi. Burada e, klinik bir iş aparılmır təbiidir, bildiyiniz kimi. Burada ancaq e, tələbə ilə dinlənilir, tələbə danışılır, terapiyə e, tələbəyə dəstək olunur onun problemlərində. Amma hansı problemlər var? Məsələn, universitet daxilində problemlər məsələn olur tələbədə konsentrasiya e, ola bilməməyün, dərsə özünü verə bilməməyün, diqqət çətinliyi çəkdiyi üçün, diqqət çaşmazlığı olduğundan görsə müraciət edir. Bəzi tələbələr var ailə problemləri bağlı müraciət edir. Bəzi tələbə var, ümumiyyətlə e, ö, sosial yöndə, yəni asosial e, yöndə olduğu üçün, yəni e, özünə güvənin az olması, özünə inana bilməməsi, ondan sonra potensialını e, sinifdə, auditoriyada göstərə bilməməsi, rəqabətə e, sinif şəraitində təhsil sistemi prosesində rəqabətə qatıla bilməməsi e, ucbatından görəsəm psixoloqa müraciət edir ki, e, mən istərdim ki, biraz mənim o problemlərim, o psixoloji maneələrim aradan götürülsün. Təbii ki, e, yəni Həqiqət ondan ibarətdir ki, başara bildiyimiz qədər, yəni bacara bildiyimiz qədər biz bu tələbələrlə görüşürük. Təbii, gün ərzində müraciət edilən tələbələr də çoxdur. Yəni Vaqt gün ərzində görsən 10 tələbə müraciət edir, 5 tələbə müraciət edir, 12 tələbə müraciət edir. Təbii ki, ağır bir prosesdir. Bunları dinləmək, onlara yardım etmək, kömək etmək, dəstəy olmaq, amma bizim əsas işimiz burada tələbələrə dəstək olmaqla yanaşı onlara yönləndirməkdir. Yəni yönləndirmək, yəni həkimə yönləndirmək, müəyyən mütəxəssisin yanına yönləndirmək ki, tələbə ə, bu düşdüyü müddətdən tez bir zamanda çıxa bilsin. Əsasən, ə, yəni tələbələrə də köməyimiz onlara təhsillə bağlı, dərslə bağlı, dərslə konsentrasi olmaqla bağlıdır. Bayaqlar bizim İslam müəllim çox gözəl bir məsələyə toxundu ki, ailə valideynlərlə e, iş e, şöbəsində çalışır artıq uzun illərdir və bu işdə çox ağır bir işdir, bilirsiniz. Yəni ağırlığı ondan ibarətdir ki, müəllim rayona gedir, şəhərlərə gedir, valideynlə görüşür və valideyn təxminən e, bir e, belə bir şey yaranır, e, belə bir natarazlıq yaranır. də De, valideyn deyir ki, mənim uşam nəyinib gəlmisən? <laughs> <laughs> mənim uşamda heç yoxdur. <laughs> <iş> Ə, <gəlmişim. gülüyor> yəni mənim uşam hansı qəbahəti elib, nə günahı Eləyib, mənim uşağım nə olur, nə baş veririb. Yəni valideyndə belə bir e, belə bir şey yaranır, narazlıq yaranır. Görəndə ki, bəzi təbii ki, valideynlərdə, amma e, məsələn İslam müəllim bunu deyir ki, yol sinəvlərini çox işıqlıdır, gözəl oxuyur, çalışır, bunun qiymətli erkəldik ki, Ə. sizi ziyarət eləyəyək və yaxud, uşağın müəyyən bir problemləri var sizə deyə bilmirdi. Bax biz bunu söyləyək, köməkli göstərək. Yəni ki, ümumi, yəni təbii ki, o İslam müəllim işinə, öz işinə bağlım. Mən burda nümunə nəyə görə gətirdim ki, yəni biz e, e, eyni zamanda validenlərlə də iş görüşü universitetdə. Çünki e, problemi olan, ciddi problemi olan tələbələrə təbii idi ki, biz valideynin dəvət edirik, valideynini dinləyirik. Məsələn, uşaq var, tələbə var, görsən deyir ki, valideynini məni e, mənim içmə yol tapmır, qəlbimə yol tapmır, məni dinləmir. Məni məsələn adi bir əşya kimi e, dərk edir. Məsələn, hər şey alır, gətirir, tökür qarşıma, amma elə başa düşür ki, mənim ehtiyacım maddi ehtiyaclardır. Amma əslində mən ona ehtiyac duymuram. Ehtiyac duyduğum valideynlərimdən məhəbbət, səmimiyyət, sevgi, diqqət qıdır və bunu görmədiyim üçün mən bax belə bir depressiv bir vəziyyətə düşürəm, belə bir e, belə bir e, sıxıntıya girirəm və ailədə bax belə bir narazılıq yaranır. Ona görə valideynini dəvət edəndə, valideynlə söhbət edəndə tələbən öz yanında, tələbəyə sən dünyanı verirsən. Tələbə e, həqiqətən də bu e, o dəstəyi hiss eləyəndə artıq görür ki, valideyn başa düşür səhvimi, müəyyən mənalarda ki, düz eləmirəm, amma e, bu ailədə artıq müəyyən köməklik, psixoloji bir köməklik, bir köməklik e, artıq baş verir və bizim işimiz bundan, elə dəyək ki, bu işdə köməliyimizi göstərə bilərik. Və bir də müəllim heyəti əsasən e, görsən ki, müraciət eləyir. Müəllimlərə müəyyən e, e, biz məlumatlar veririk. Hə. E, məlumatlarımız e, təhsillə bağlı, psixoloji e, maariflənməyə bağlıdır, psixoloji köməklə bağlıdır. Və universitetimizdə biz